Salam hər kəsə. Bu dəfəki mövzumuz yağlar barəsində olacaq. Deməli, yağlar orqanizm üçün kalorijə ən yüksək enerji qaynağı hesab olunur. Gəlin baxaq, yağlar hansı funksiyalara malikdir. 1 qram yağ 9 kilokaloriyadır. Orqanizmin istilik balansının tənzimlənməsinə kömək edir. Hormonların düzgün çalışmasını təmin edir. İmmun sistemi gücləndirir. Hüceyrələrin artmasına yardımçı olur. Günlük aldığımız kalorinin 10-15 faizini təmin edir. Heç bir zaman menyudan yağı tam çıxarmaq olmaz. Orqanizmimiz qidalanma ilə aldığımız yağı depolayır. Orqanizmin yağ depolama tutumu məhdudiyyətsizdir. Enerji ehtiyac olduğu zaman bu depoları istifadə edir. Yağlar həmçinin A, D, E, K vitamini kimi yağda əriyən vitaminlərin mənimsənilməsini təmin edir. Həmçinin orqanizmin temperaturunu və orqanları xarici təsirlərdən qorunmasını da təmin edir. Yağlar yağ turşuları olaraq fərqli tiplərə bölünür. 1-ci, deməli, doymmuş yağlar, 2-ci, doymamış yağlar. Doymuş yağlar otaq temperaturunda qatı halda olurlar və insan orqanizmində sintez edilə bilirlər. Əsasən ad tam yağlı süd məhsullarında, misal üçün pendir, süd, dondurma, heyvanların dərisində və yumurta sarısında mövcuddur. Hind qozu, xurma yağı və kakao yağı kimi bəzi bitki mənşəli yağlarda da doymuş yağ olduqca zəngindir. Hətta zeytun yağı, günəbaxan yağı kanola yağı, soya yağı, yerfıstığı yağı kimi maye yağlarda çox az miqdarda olsa belə doymuş yağ mövcuddur. Doymuş yağlardan çox istifadə olunduqda xolesterinin səviyyəsi yüksəlir. Bu da ürək xəstəlikləri, xərçəng, obezit, həddən artıq kökəlmək yəni kimi riskli e, xəstəliklər yaradır. Doymamış yağlar isə otaq temperaturunda maye halında olurlar və Organizmimizin ehtiyacı olduğu yağ turşularının ən yaxşı qaynağıdır. Böyük hissəsini bitkilər təşkil edir. Doymamış yağlar təkli və çoxlu olmaqla iki hissə ayrılır. Təkli doymamış yağ turşuları insan orqanizmində sintez edilə bilər və zeytun və kanola yağlarında, fındıq, fıstıq, goz, yyrfıstığı və badam yağlarında, avokadada mövcuddur. Bu yağlar otaq temperaturunda maye halda qalarkən soyuducuya qoyulduqda biraz qatılaşır. Piksalisterinin azalmasına səbəb olur. Çoxlu doymamış yağ turşuları omega 3 və omega 6 yağ turşuları olmaqla ikiyə bölünür. Omega 6 yağ turşuları ilə bitki tərkibli yağlar daha çox zəngindir. Qarğıdalı, günəbaxan və soya yağları bura daxildir. Omega 3 yağ turşuları alfa linoleik turşusudur. Alfa linoleik turşu orqanizmdə EPA və DHA-ya metabolizm olunur. EPA və DHA turşuları soyuq su balıqlarında, yəni okean balıqlarında daha çox mövcuddur. İndi isə keçək trans yağlara. Bu yağlar maye bitki yağlarının hidrogenləşməsi ilə əmələ gələn yağlardır. Bu yağ nə qədər Otaq temperaturunda hidrogenləşsə bir o qədər qatı olacaqdır. Hidrogenizə olunan bitki yağları ilə bişirilən qidalara, krekerlər, kartof çipsiləri, kukuruuz, kremli biskvitlər, müxtəlif şirniyyatlar və s. aiddir. Trans yağlar hətta bəzi süd məhsullarında təbii olaraq mövcuddur. Trans yağlar ən təhlükəli yağlardır və məsləhət görmərdim ki ondan istifadə edəsiniz. Orqanizmdəki psixolesterinin səviyyəsini yüksəldir. Ayrıca xərçəng riskinin artmasına səbəb yaradır. Ümumi olaraq yağlar barədə məlumat sizinlə bölüşdüm. Əgər əlavə suallarınız varsa yağla barədə kommentdə yaza bilərsiniz. Daim faydalı məlumatlar almaq istəyirsinizsə səhifəmə abunə olun. Mən sizə həmişə ümumiyyətlə sağlamlıq barədə məlumatlar paylaşacağam. Sağ olun, sağlam olun.